Bəli, Azərbaycan çox qəşəng şahmat ustaları həmişə yetişdirib. Mən özüm yadımdadır ki, bəli, Harry Kasparov sözsüz ki, Azərbaycanlı olmasa da mənşəcə, ancaq sözsüz ki, Azərbaycan mühitinin, Azərbaycanın imkanları ilə o birdən-birə inkişaf elədi və gəldi dünya çempionu tituluna qazandı. Nəinki Azərbaycanın vaxtı ilə rəhmətlik Heydər Əliyev onu çox himayə etdi. Mənim heç yadımdan çıxmaz ki, onun arxasıca bir 40-50 nəfər insan hərəkət edirdi, mütəxəssis. Biri onun həkimliyinə baxırdı, yəni ki, sağlamlığına. Biri onun, hətta ekstrasensor insanlar da qoymuşdular ətrafına ki, uzaq məsafələrdən güc verirdilər, güya. Çox təəssüf ki, oxşar qayğı ilə Vüqar Həşimov əhatə olunmadı və çox vaxtsız, mən bilmirəm, indi onun nəticəsi olaraq, hər halda stres yaşadı, görürsüz məlumatda da getdi, Federasiya ilə, Şahmat Federasiyası ilə arasında münaqişəyə görə onun sonuncu dəfə heç oyuna, təsəvvür, Avropa çempionunu sən oyundan kənar vəziyyətdə qoyasan, belə pat vəziyyətində qoyasan şahmat dilindən desək, bu doğrudan da çox böyük bir ədalətsizlik idi. Onun da böyük ədalətsizlik Vüqar Həşimovun 28 yaşında həyatını tərk etməsi oldu. Yəni, bax, bu cür düha, bu cür gözəl perspektivi olan bir gəncin həm talihi ona qarşı ədalətsiz oldu, həm də mühiti. Özə gəlin boynumuza Allah. Və bizdə çox böyük bir niskil qoydu. Çox niskil qoydu. Nə üçün şahmatın böyük əhəmiyyəti var? Əvvəla, strateji, insanda strateji təfəkkürü sözsüz ki, yalnız şahmat, bəs şahmat oyunu formalaşdırır. Azərbaycanda bilirsən də bir ara hər yerdə şahmat məktəbləri var idi. Yəni ki, bu şahmat məktəbləri indi qalır, qalmır o başqa məsələ. Ancaq gəlin onu da nəzərə alaq ki, qarşı Ermənistanda Şahmat Akademiyası fəaliyyət göstərir. Sabiq Ermənistan prezidenti Serj Sarkisyan deyilənə görə bəlk şahmat bazıymış, ancaq nə isə öncəni görə bilmədi və siyasi şahmatlarda uduzdu. Ancaq Ermənistan ordusunda xüsusi bir qayda var. Döyüşdən sonra əskərlər gəlib şahmat oynayırlar. Bax, bu olan bir sözdür. Mən indi bilmirəm bu necə təsir edəcək erməni əskərlərə. Mən elə gəlir ki, oxşar turnirlər, hər halda turnirlər Azərbaycan ordusunda da keçirilsə idi, pis olmazdı. Yəni, ermənilər özlərini şahmat ustasına oxşadırlar. Mən düşünmürəm ki, döyüş meydanında müxtəlif təlimlər də keçə bilərlər, təkmilləşə də bilərlər, amma onların mövqeyi haqsız və ədalətsiz olduğundan əminəm ki, gec-tez tamamilə məğlubiyyətə və iflasa uğrayacaqlar. İndi isə keçək növbəti şəxsiyyəti. Mən istəyirəm Aleksandr Dumadan danışaq. Sözsüz, Aleksandr Duma əvvəla yolu Azərbaycana da düşüb. Məhz bu barədə danışaq, çünki video materialımızda onun yaradıcılığı haqqında tam doğru məlumat getdi və azdan çoxdan bizim tamaşaçılarımız artıq onu tanıdı. Özə hara gəlsə yaxşıdır, İlhama, Şamaxıya, Qubaya, birinci Dərbənddən başlayıb. Dərbənddən başlayıb, yəni Azərbaycanın Şirvan bölgəsini gəzib, çox gözəl. Orada olan xalq rəqslərinə xüsusi fikir verib, xalq rəqqasələrinə, rəqqaslara, xüsusi olaraq orada Azərbaycanlılar necə xalça toxuyurlar, necə danışırlar, hansı yeməklərdən yeyirlər. Ən maraqlı cəhət də odur ki, bax, bu 1858-ci ildə olub da, onu müşahidə edib, öndə məşhur fransız rəssamı Maniye. Yox, adı indi mən unutsam da, hər halda adını dəqiq bilmirəm, deyəsən Maniye. Və həmən rəssam artıq fırçasının qələmi ilə, belə deyək, fırçasının gücü ilə həmən mənzərələri əks etdiribdir. Bu, gerçəkdən də Qafqaz onun gündəliklərində öz əksini tapıbdır. Gerçəkdən də düşünürəm ki, bizim tarixi araşdırmalarımız üçün də çox zəngin bir material verən əsərdir. Çünki Qafqazın mədəniyyəti, insanı, mətbəxi, nə bilim, ədəb-ərkən qaydaları necə onu Dərbənddə qarşılayırlar. Deyirlər ki, ey görkəmli səyyah, biz sənin yolunu çoxdan, biz qazetdə oxumuşduq deyək, sən bura səfər eləyəcəksən və neçə zaman da səni gözləyirdik. Özür siz zarafat eləməyirik. Biz çox istəyirik ki, sən gələsən, bizdən razı qalasan və gedib bütün dünyada bizim gözəllikləri vəsv eləyəsən. İlhamə, sən bilsən də Aleksandr Dumanın o dövrdə Azərbaycana, Şirvana gəlməsi nə demək idi? İndiki, bax, belə ölçülərlə bu çox məşhur, həttən artıq məşhur bir yazıcı, məsələn, Dan Brown kimi. Hətta Dan Brown o səviyyədə dövr, bağışdan Aleksandr Duma səviyyəsində dövr. Yəni, təsəvvür edin, təxminən o səviyyədə bir... Yəni, onun popülarlığı o səviyyədə. Bəli, bəli, bəli. Siz təsəvvür edin ki, Aleksandr Duma
Üç Müşküçor əsərinin müəllifi gəlir Azərbaycana, harçanın 1858-59 bax. Və bundan gözəl əsər yazır və hadisələrlə əlaqədar mən bildiyimə görə filmdə çəkilib Dumanın məsələn Azərbaycanda olmağı haqqında Departiye mən bilən çox uğursuz filmdir. Ha, nəysə, hər halda çalışmışıq çəkməyə. Hə, bəli, Departiye orada deyəsən Aleksandr Dumanın rolunu ifa eləyib, amma çox güman ki, biz onu görməyəcəyik. Bəli. Rəylərə görə, kinoşunusların rəylərinə görə orada kifayət qədər yəni, səhvlər var. Xatırladıram ki, Aleksandr Cuma həm də məşhur Qraf de Monte Cristo romanının müəllifi idi. Bu roman isə dünyanın ən gözəl romanlarından biri sayılır. Bilirsən, vaxtımız çox azdır. Burada Jennifer Lopez və Ilinski haqqında danışmayaq, gəl. Bəli. Yəni, Jennifer Lopez haqqında onsuz da danışırlar. Şov biznesində bilirsən ki, çox irəlidədir. Gəl Çernişevskidən, əlbəttə ki, Çernişevski. Siz bilirsiniz də belə bir anlayış. Amma vaxt çox azdır, bir kəndi. Bax, Çernişevski, bilirsiniz ki, bir əsər yazıb, adı da belədir. Nə etməli, nə gözəl. Acı, mən hesab edirəm ki, insan təkcə nə etməli haqqında düşünməməli. İnsan ilk növbədə nə etməməli haqqında düşünməlidir və mən həmişə bir fikirdə olmuşam ki, rəhmətlik belə deyək, Çernişevski məhz bax bu bölgünü bilirdi. Bilirdi nə etmək lazımdır, nə etməmək lazımdır və bunu bilmək istəyirsinizsə, sözsüz ki, Çernişevskinin oxşar eynaqlı əsərini oxumalısınız.